Bu filmdə Osman Qazi sənin leyin yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Osmanam. Ərtoğrul bəyinoğlu Osman. Oğuzların Qünxan qolunun qatıp oyundanın 600 ildən çox hökm sürən Osmanlı dövlətinin bünövrəsinə atdım. 1258-ci ildə Söyütdə anadan oldum. Ata mər Ərtoğrul Qazi, anam Həlimə xatundur. Babam Süleyman Şah, nənəm Hayme anadır. Çox sual verən, araşdıran, əl çəkməyən bir xarakterim var idi. Bu qürrüm əzmim sayəsindədir. Nənəmin inkişafımda böyük payı var idi. Mənə hər fürsətdə tariximizdən hekayələr danışardı. Hekayələrindəki qəhrəman döyüşçüatlar ədalətli, səxavətli, düz sözlü olurdular. Nənəm mənim də böyük bir alpa olacağımı, o səbəbdən də bir alpa yaraşan tərzdə davranmalı olduğumu deyərdi. Kiçikliyimdə və gəncliyimdə Qara Osmanlı olaraq xatırlanırdım. İş təhsilimi Atam Ərtoğrul Qazidən aldım. Atamın yoldaşları olan Turqut Alp, Bamsal və Həsən Alpdan qılınc oynatmağı, oxatmağı, at sürməyi və güləşməyi öyrəndim. Kiçikliyimdən etibarən neçalardım. Şeyx Ədəbali dövrün baş müəllimi idi. Mən də onun uğurlu bir şagirdi idim. Şeyx Ədəbali yoluma işıq oldu. Yenə mədrəsədə olduğum bir gecə yuxumda sinəmdə bir çınar düzərdi. Bu çınar o qədər böyüdü ki, dünyanı doladı. Şeyxim yuxuma qulaq asdı və "Övlad, Haq təyala sənə və övladlarına bir bəylik qismət edəcək. Sən və səndən sonra gələcək nəslin cihanı hökm edəcək. İslamiyyəti, ədaləti, haqq və hüquq anlayışlarını dünyaya öyrədəcəksiniz, dedi. O gün həyatımda bir dönüm nöqtəsi yaşadım. Yaxın dostlarım Abdullah, Sunğur, Rəhman və Aksaqoça ilə birlikdə işlədik. Böyük işlər komanda işi ilə olur. Gecə gündüz planlı bir şəkildə işləyib, hər fürsəti yaxşı dəyərləndirdik. Hədəflərimizə addım-addım irəllədik. 24 yaşımda atamın istəyi, qardaşlarımın dəstəyi ilə qayıb oyuna bəy oldum. Xəyalım isə Mümbit Bursa torpaqlarını sizə bir hədiyyə və miras olaraq buraxmaq idi. Bəy olduğum gün Şeyx Ədəbali mənə çox vacib nəsihətlər verdi. Ey oğul, bəy isən, bundan sonra qəzəb bizə, həlimlik sənə, incimək bizə, könülləri xoş etmək sənə, günahlandırmaq bizə, dözmək sənə, acizlik bizə, səf bizə, xoş görmək sənə. Fikir ayrılıqları, münaqişələr, uyuşmamazlıqlar Bir bilinin başa düşməmək bizə, ədalət sənə. Kəm göz, şomağız, haqsız şərh bizə bağışlamaq sənə. Bu nəsihətlər Osmanlını 600 il yaşatmışdı. İlk üç olaraq birliyimizi təmin etməli idim. Yaxın bəyləri və atamın dostlarını dəvət etdim. Onlara hədəflərimi və xəyallarımı danışdım. Onları birlik olaraq mübarizə aparmağa razı saldım. Birlikdə Qaracay sarayı fəth etdik. Bu zəfər bizimlə bir olmayan ətraf türk bəylərini də xoşbəxt etdi. Daha sonra sırayla Yar Hisar, İnegöl, Qaraca Hisar və Biliciyi fəthetdim. Ayrı seçkilik etməyən ədalətli idarəmiz insanların başqa diyarlardan bizim torpaqlarımıza köçməyini təmin edirdi. Bu da məni çox xoşbəxt edirdi. Selçuklu sultanları da atalarımızın Anadoluya gətirdiyi bayrağı daha irəliyə götürəcəyəmə inanmışdılar. Bu səbəbdən bəyliyimə dövlət olma əlaməti olaraq müxtəlif hədiyyələr göndərdilər. Dövrümün vacib şəxslərindən olan A. Heyvran və Hacıbəxtaşı Vəlidən də çox dəstək gördüm. Birlikdə Ahi təşkilatını qurduq. Təhsilə çox əhəmiyyət verirdim. Yeni dövrümüzdə xüsusi bir sistem qurmağa başladım. Gəncləri istedadlarına görə ayırdım. Bir dövlətin bü-növrasını atırdım. Elm, təhsil, idarə, sənətkarlıq, incisənəət, ticarət, torpaq, təsərrüfat, mallarlıq. Bütün bunları sistemli hala gətirməyə başladım. Getəv oğlum oldu. Orxan, Əli Əddin, Məlik Aslan, Fatma, Çobanbəy, Həmid, Bazarlıbəy. Onları da istedadlarına görə böyüttüm. Atamdan təhfil aldığım və vətən bildiyimiz torpaqları 3 qat böyüttüm. İmperiyanın təməllərini atdım. Qazandığın torpağı əldə tutmaq üçün isə ədalətli, səbirli, fədakâr, mərhəmətli, səmimi və xeyirxah olmaq lazım idi. Özüm bütün bu şərtlərə riayət etməyə çalışdığım kimi, sestiyim idarəçilərin də bu şərtlərə uyğun olmağına diqqət etdim. Pat istindən yemədən səfərdən səfərə qaçdım. İdealam insanı yaşat ki, dövlət yaşasın olmuşdur. Əlimdən gələni etmiş olmağımın dincliyi ilə dövlət idarəsini oğlum Orxan'a təhvil vermək qərarına gəldim. Orxanıma və siz dəyərli övladlarıma nəsihətlərim qısaca belədir. Ey oğul, hər işdən əvvəl Allah rızasına diqqət et. İşlərini dürüst olmayan təcrübəsiz şəxslərə etibar etmə. Dövlət idarəsində belə şəxslərə vəzifə vermək israfdan uzaqdır. Əskərinlə, var dövlətininlə lovğalanma. Dünyaya niyə gəldiyini unutma. İnsanların haqqını müdafiə et. Aqsız yerə heç bir fərdə layiq olmayan davranışlar sərgiləmə. Xalqı mükafatlandır. Hamısının razılığını qazan.